الله أكبر الله أكبر. İntihar niyə bu qədər pis əməldir? İntihar eləyən adamın hədislərin bəzisində mən görmüşəm ki, əbədi əzabı düşər olacaq intihar edən adam. Bilirsiniz niyə görə? Ona görə ki, Allahdan razı olmayıb, Allahı ittiham eləyib, Allaha böhtan atıb. Bir insan ki, intihara əl atır, deməli, narazılığın zirvəsidir. Odur ki, bu xütbələrdə çalışırıq ki, dünyanı tanıyaq, Allahı tanıyaq. Nəzəri cəhətdən tanıyaq. Bu ayələri qulağımıza sırğı eləyək. Təkrar-təkrar bu ayələri demişik. Artıq bir çoxları yəqin ki, ərəbcəsində əzbərləyib. Ləqəd xələqnəl insanə fi kəbəd. Allah necə səmimi danışır, açıq-aşkar. Analarımız kimi danışmır bizlə. Analarımız deyir ki, inşallah ki, heç bir çətinliyin olmasın. İnşallah 100 yaşa. İnşallah arzuların həyata keçsin. İnşallah yaxşı evin olsun. İnşallah yaxşı maşının olsun. İnşallah övladın olsun. İnşallah xəstələnməyəsən. Belə, Allah belə eləmir. Allah bizi anadan da çox sevir, amma reallığı bizə çatdırır. Ləqəd xələqnəl insanə fi kəbəd. Biz insanı çətinlik də yaratdıq. Yalandan özü alladıb, intizarı artırma bu həyat haqqında. İnnəkə qadihun ilə rəbbikə kədxən fəmülaqih. Rəbbivə doğru çətin yol gedirsən, ey insan. Və bu yolun sonu şərəflidir, sonu Allahla görüşdür. Dəyər o nəticə üçün bu çətinliklərə dözəsən. Nəticəni niyə axırda deyir? İnnəkə qadihun ilə rəbbikə kədxən. Rəbbivə doğru gedirsən, axırın deməklə işi asanlaşdırır, fəmülaqih. O görüşün sevinci... Allahla görüşün sevinci. Bu çətinlikləri asan eləməlidir sənin üçün. Çətinliklər həyatdan silinməyəcək, çətinliklərə yanaşma onları asanlaşdıracaq. Heç nə hikmətsiz deyil. Görürsən, qəzəblidir bir insan, narazıdır, pisdir bax belə insanlar. O insanlar ki, bütün günü narazıdır, qəzəblidir, bir alimdən mən eşitmişəm, deyirdi ki, qəzəbli insanın imanı ola bilməz. Qəzəbli insanın imanı ola bilməz. Bir adam deyir, əsəbi olarsa əgər, onun necə dini ola bilər? Bəzən əsəbləşmə bir vəzifədir boynumuzda. Əsəbləşməyin ədasını çıxartmalıyıq. Vəzifədir ki, əsəbləşək, ki, məsələn, kimizə tənbih eləyək. Deyir, ürəyvə yaxın salma, çox ürəyvə salıb əsəbləşdirmə, üzdə özü əsəbi göstər. Din belə, dinin qəribə hökmləri, məsələləri var. Bir yer var ki, sən birinə qaşqabaq göstərməlisən ki, onu tənbih eləyəsən. Amma hər bir şey üçün əsəbləşəsən, özündən çıxasan, qəzəblənəsən, xəstəlik tapasan, narazı yaşayasan, bu imansızlıq əlamətidir. İmanın zəifliyinin əlamətidir. Bir neçə hədis oxumaq istəyirəm bugün. Hər iki xütbədə əvvəlcədən deyim ki, hədislərə bugün bir qədər üstünlüyü verəcəm ki, bu hədislərin özünün imam sözü deyə təsiri var. Hədisdə buyurur ki, mənləm yərzi bil qəza dəxələl kufrə dinə. Buyurur kim Allahın qəzasına razı olmasa, dininə küfür daxil olar. Yəni, kafirliyə tərəf gedər, küfrə aparar. Allahın özünün bir sözü var, mənə çox təsir eləmişdi. Buyurur ki, mən Allaham və bəndəmə bəzi məsələləri müqəddər eləyirəm, təqdir eləyirəm. Bəzi hadisələri başına gətirirəm. Kim buna razı olmasa, geçsin özünə başqa Allah axtarsın. Yəni, mənim bəndəliyimdən çıxmış olur bu. Ələl-əssalam buyurur ki, İnnəkum in razitum bil qəza təbəl əyşətikum. Buyurur ki, əgər siz Allahın qəzasına razı olsanız, sizin həyatınız xoş olacaq. Həyatınız xoş keçəcək. Başqa hədisdə buyurur ki, ən ağır bəlaları razılıq asanlaşdırır. Bir hədis oxuyum sizin üçün. Buyurur, kullu razin mustarih. Buyurur ki, bütün razı olan adamların ömrü istirahətdə keçir. Ömrü istirahətdə keçir.
Bir hədis də oxuyum, bu Əl-Əleyhissalamdandır. Buyurur: "Mə dəfə Allah subhanəhu anil mümin şeyən min bəla'id dünya və azabil axirə illə bi rizahu li qəzaih və husnu səbrihi ala bəla'ih." Buyurur ki, Allah bir mömindən dünya və axirət bəlasını yalnız o halda uzaqlaşdırır ki, onun təqdirinə razı olsun və bəlalarına səbr eləsin. Razılıq belə bir xüsusiyyətdir ki, dünya həyatını gözəlliyə çevirir. Bəla onsuz da var, bəla onsuz da var. Bəla var, ya səbirsizlik eləyib dərdi artıracaqsan, ürəyin partlayacaq. Ya da ki, səbirlə, razılıqla qarşılayıb, bəlanın çətinliyini azaldacaqsan. Maraqlı yanaşmadır, elə? Bəla var, səbirlə, razılıqla yanaşmaq bəlanın yükünü azaldır. Amma nə qədər özü dağıdırsansa bəla zamanı, qəmə qüssəyə qərq olursansa, bəla yenə həmin bəladır, sıxıntısı daha da artıq olur. Və belə bir qayda təklif eləyir. Problemin dərdini, ağrısını yanaşmayla azaldıb çoxalda bilir adam. Bir problemi razılıqla qəbul eləyəndə onun dərdi az olur. Bir problemi narazılıqla qəbul eləyəndə sıxıntısı daha da artıq olur. Bu bir. İkinci hədisdən də məlum olur ki, Allah buyurur ki, bəlaların uzaqlaşmağının yeganə yolu budur. Allah bir problem verir, bəla verir. Sən razılıqla qəbul eləyirsən, ikincini vermir. Bir daha bu məlumdur. Amma narazı olduqca bəlalar daha da artmağa başlayır. Odur ki, bəladan sığortalanmağın yollarından biri də Allahın qəzasına razı olmaqdır. Sözümü yavaş-yavaş yekunlaşdırıram. Bəlalara, çətinliklərə, sıxıntılara razı olmaq üçün əsas nəyi bilməliyik və nəyə inanmalıyıq? Bilməliyik başqa, inanmalıyıq başqa. Buna inanmalıyıq ki, Allah bizi çox sevir. Çox, çox, həddindən artıq çox sevir. Çox pis haldır ki, biz qiyamət günü buna inanaq. Qiyamət günü hamımız inanacaq ki, Allah bizi sevir, onda xəcalət çəkəcək. İnanın, çox xəcalət çəkəcək. Hər iki halda xəcalət çəkirik. İmam Səccad əleyhissalamın dualarında var ki, İlahi, məni bağışlamasın bir dərddir. Əzabıma dözə bilmərəm. Bağışlasın başqa bir dərddir ki, xəcalətindən ölürəm. Sən bağışlayırsan, mən xəcalət çəkirəm. Qiyamət günü burada oturan insanların, mən qarşı hamımızın əsas xəcalətimiz bu olacaq ki, qiyamətdə biz inanacaq və görəcəyik ki, Allah bizi nə qədər sevirmiş. Yaxşı olar ki, dünyadaykən buna inanaq. Çox problemlərimiz həll olar. Allah bizi nə qədər çox istəyir, sözlə ifadə eləyə bilmirəm. Allah məni məndən çox istəyir, hamıdan çox istəyir. Bütün məni istəyənlərə Allah öz məhəbbətindən zərrə verib, onlar mənə aşıq olublar. Analar balalarının aşıqıdır. Analar. İkinci misal tapmaq olmur. Ana qədər övladına fədakar, bilmirəm, kimi tapmaq olar. Analar övladı ilə nəfəs alır. Ananı balasına aşıq eləyən Allah öz bəndəsinə eşqindən zərrəsini anaya verib, ana dəli divanı olub övladının yolunda. Gecə səsinə oyanır, ona xidmət eləyir, təmənnasız zövq alır, ləzzət alır. Kimin kimə məhəbbətini deyirsiniz deyin? Allahın məhəbbətinin bir zərrəsidir verib, insanlar dəli divanı olur bir-biri üçün bəzən. Buna biz iman gətirək ki, bu məhəbbətin qaynağı Allahın özüdür. Görün, nə qədər sonsuz məhəbbəti var bizə. Sən nə qədər narahatsan ki, sənin başına bəla gəlib. Allah sənin özündən daha çox sevir səni. Allah üçün əzizsən, bunu bir dəfəmliyə başa düş. İnan, iman gətir. Əl-xəlqu ayali. Allah buyurur ki, xalq mənim ailəmdir. Ailəm. Ailə başçısı evdə uşağımızın qızdırması olanda nə qədər narahatıq. Zəng gəlirik ki, düşmədi ki, qızdırması. Xəstəliyi sağalmadı ki. Narahatıq, bütün günümüz, halımız qarışır bir-birinə. Allah buyurur, xalq mənim ailəmdir. Burada ancaq bir sual qalır ki, yaxşı, ailə öndür, bu qədər sevirsən, vermə də bu bəlanı. Vermə bu bəlanı. Allah bizə niyə bəla verir? Çünki bəla verməsə biz bədbəxt olacaq. Sıxıntı verməsə biz bədbəxt olacaq.
Onun bəlası məhəbbətidir, məhəbbətindən başqa bir şey deyil. Əgər təkamülə çatmağın sıxıntıdan başqa yolu olsaydı, and olsun Allaha deyirəm, Allah bir dəqiqə bizim narahat olmağımıza razı olmazdı, bir an. Onun bütün bəlaları, sıxıntıları, dünyanın çətinlikləri hamısı bizim inkişafımız üçün lazımdır, lazım olmasaydı eləməzdi. Hədis dedim keçən dəfə, buyurur cənnətdə hər bir bəndə üçün bir məqam var. İbadəti ilə o məqama çatmalıdır. Allah görəndə ki, ibadəti ilə çata bilmir, bəla verir ki, bəla ilə çatdırsın o məqama. Nəticə nədir? Nəticə sənin harasa çatmağındır. Nəticə məhəbbətin ifadəsidir. Və sonda bir yol da deyim, bəlaların azalmasının bir yolu yadıma düşdü, bunu da deyim, sözümü bitirim. Bəlaların azalmasının yollarından biri, problemlərin həllinin yollarından biri, bu qaydalar elə qaydalardır ki, bunları yadda saxlamaq lazımdır. Yəni biz 10 il, 15 il, 20 il oxuyuruq, bu nəticələri çıxarırıq, sizə təqdim edirik. Sizin işiniz bir qədər asanlaşır ki, o kitabların hamısını oxumağa bəzən ehtiyac olmur. Də bizim öhdəmizə düşüb. Yaxşı olaraq hamı oxusun, mən bunu demişəm, amma hamı oxuya bilmir, oxumur. Biz müəyyən qədər sizin işinizi asanlaşdırırıq. Mənim bu hədislərdən, rəvayətlərdən gəldiyim nəticə budur ki, istəyirsənsə problemlərin azalsın, həll olunsun, başqalarının problemlərini həll eləməyə çalış. Və bu qızıl qaydadır. Əlindən gələn qədər cəmaata kömək elə. Nə bərəkətli insanlardır o insanlar ki, başqa insanlara xidmətdə ömürlərini keçirdirlər. Nə gözəl insanlardır. O insanların öz problemlərinin 100 bərabərə həll olunur. İstəyirsən problemlərin azalsın, maddi sıxıntıdan qurtarasan, dinüvə, imanüvə, əqidüvə vəsaitindən ayır. Dinüvə xidmət elə. Mənim həyatda təcrübə elədiyim məsələlərdən biridir. Hədisdə gördüm, 40 yaşa çatmışam, onu həyatımda təcrübə elədim. Hədisdə var, Allah buyurur, kim ömrünü mənim dinimə vəqf eləsə, dünyasını mən qaydasına salaram. Bunu mən öz şəxsən həyatımda görmüşəm. Şəxsən, dəfələrlə görmüşəm. Bir insan ki, düşünür ki, mənim vəzifəm dinə xidmət göstərməkdir. O işin dalıca gedir. O birisi də çalışır ki, dünyasını düzəltsin. Allah bunun dünyasını daha rahat, daha gözəl şəkildə həll edir. Ona elə əzab, əziyyət qalır. Nəticə olsa da, olmasa da. Az əziyyətlə çox nəticəyə gedir, çatır. Kim başqalarının hazəti üçün çalışsın? Nəyə lazımdır o adam ki, günü keçir, heç kəsə xeyir vermir? Nəyə lazımdır o adamın yaşamağının mənası nədir? Maddi xeyir, elmi xeyir, əxlaqı ilə, ürək dirək verməsi ilə, bir təbəssümlə bir adama xidmət eləmir. Qaşqabaqlı gəzir, öz problemləri ilə məşğuldur, səhərdən axşama qədər. Niyə yaşayır o adam? Hayf da hava israf olur ki, ondan nəfəs alır. O insan ki, heç kəs ondan xeyir dəymir. Heç kəsin qəmi qüssəsi ürəyində yoxdur. Heç bir şeyə bundan fayda yoxdur. Ancaq özü üçün yaşayır, öz dar çevrəsi üçün yaşayır. İstəyirsənsə problemlərin həll olsun, dərdin az olsun, başqalarının problemlərinə vicdanı olma. Əlindən nə gəlir kömək elə. Gecə yarısı bizim dinimiz belə dindir, deyir, oyan 40 dənə mömini dua elə. Heç özvə eləməsən də olar. Allah neçə bərabərin özvə verəcək. 40 möminin hər gün dua eləyən adam səhər də onun hacətinin həll olunması üçün çalışar. Problemlərinin həll olunması üçün çalışar. Eşitdirsə bir adamın problemi var, gözləməyin gəlsin sizə desin. Əlinizdən gəlir kömək eləyin. Gəlmirsə gedin dua eləyin. Bir qəmin qüssəsin hansısa şəkildə dağıdın. Görürsən evdə oturub dərddidir, zəng elə, imkanın yoxdur, dinən gəl gedə bir yerdə çay içək. Otur, biraz danış, fikrini dağıt, hansısa bir yolla xidmət göstər. Bu, insanlığın əlamətidir və bunun xeyri ondan çox özüvə qayıdır ki, Allah sənə 100 dənə bəla göndərəcəkdi. Birinin çətinliyini həll eləməklə o 100 bəlanın 50-sini məsələn səndən uzaqlaşdırır. İnsanlara xidmət böyük adamların xüsusiyyətidir, Kəbəni təvaf eləyirdi, gəldi qulağına nəsə dedi İmam Sadiqlə. İmam dedi, o sənə nə dedi? Bu da ona nəsə cavab verdi, o getdi. Bu dedi ki, məndən bir istəyi var, dedim gözdə təvafı qutarım, gəlim
müşkülü həll edir. İmam dedi ki, saxla təvafı, təvafı yaxlas, saxla yarımçıq, get. Get, onu həll elə, onu həll eləməyin, nə 70 təvafdan, filan şeydən, filan şeydən üstündür. Bəyəm insan nə üçün yaranır? İnsanın varlığı başqalarına faydalı deyilsə, daş parçası ondan yaxşıdır. Və bunun bir daha deyirəm, xeyri nəticədə insanın özünə qayıdır. Hep